Salam dəyərli izləyicilər, hoş gördük hər birinizi. Bugün sizə günəş şüalarının düşmə bucağı ilə bağlı bəzi məsələlərə izah edəcəm. Baxaq 68-ci sualı. 68-ci sualı Bakı şəhərində günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərqin hesablanmasını soruşur. Öncə belə bir düsturumuz var günəş şüalarının düşmə bucağı ilə bağlı. 90 çıxılsın. Coğrafi enliş, verilən coğrafi enliş plus minus günəşin zenitdə olduğu məntəqə bərabərdir günəş şüalarının düşmə bucağına. Əgər bax burdakı E coğrafi enlişdir. Z isə günəşin zenitdə olduğu enlişdir. Verilmiş coğrafi enlişlə günəşin zenitdə olduğu məntəqə eyni yarımkürədə yerləşirsə, eyni olarsa çıxmadan istifadə edilir. Müxtəlif olarsa toplamadan istifadə edəcək. Baxın, Bakı günəş şüalarının maksimum düşmə bucağını taxmaqdan ötəri nə etməliyik? Bakı günəşin zenitdə olduğu məntəqəni Bakıya ən yaxın olan tropiki götürəcək. Baxaq, düsturu qoyaq yerinə. 90 çıxılsın. Bakının coğrafi enliyi 40 şimal enliyi. Bakıya ən yaxın günəş harda olur? Şimal tropikində. Ona görə çıxılsın 23.5 şimal enliyi bərabər də günəş şüalarının düşmə bucağına. Günəş şüalarının düşmə bucaqları da 73.5 edir. 73.5 dərəcə. Bunu yadda saxlayırıq. Minimum düşmə bucağı isə Bakıya günəş şüalarının ən kiçik bucaq altında düşdüyü məntəqə. Bu zaman günəş harda zenitdə olur? Bu zaman isə cənub tropiki üzərində. 90 çıxılsın, Bakının yerləşdiyi enliyi 40 şimal enliyi. Üzərinə gəlirik müxtəlif enlişlərdə olduğu üçün 23.5 cənub enliyi. Buradan bərabərdir 26.5 dərəcə. Baxın, bunlar arasındakı fərqi soruşur bizdən. Maksimum və minimum. 73.5 çıxaq 26.5. Buradan da bərabərdir 47 dərəcə. Ümumiyyətlə belə yadda saxlayırsınız ki, mülayim işıqlama qoşağı daxilində məntəqələrə günəş şüalarının minimum və maksimum düşmə bucaqları arasındakı fərq 47 dərəcə olacaq. Digər məntəqələri də yoxlayıb baxa bilərsiniz. Sonra baxırıq növbəti məsələyə. Növbəti məsələyə keçməmişdən öncə qeyd edim ki, bir məntəqə günəş şüalarının maksimum, minimum düşmə bucağını taxmaqdan ötəri bax bu düsturdan istifadə edirik. 90 çıxılsın. 90 çıxaq. Coğrafi enliş plus minus 23.5 bərabərdir. Deməli nəyə? Düşmə bucağı. Bir dəfə toplayırıq, bir dəfə çıxırıq. Amma məsələn, tropik şalama qurşağı daxilində günəş şalarının maksimum düşmə bucağı 90 dərəcədir. Hesablama nəticəsinin məqamında onu da mütləq nəzərə aldıq. Yetmişinci sualda. 22 iyun tarixində hansı enlişlərdə gündüzün uzunluğu gecənin uzunluğundan daha çoxdur? 22 iyun tarixində günəş şimal tropik üzərində zenitdə olur. Şimal tropik üzərində zenitdə olur. 22 iyun tarixində. Və bu zaman gündüzün uzunluğu gecənin uzunluğundan hansı məntəqələrdə çox olar? Təbii ki, gündüzün uzunluğu çoxdur deyirsə, şimal yarımkürəsində həmin bu tarixdə maksimum gündüz olur. Deməli, 80 şimal enliyi və 75 şimal enliyi. Bu məntəqələrdə gündüzün uzunluğu daha çox olacaq. 1-3. 2 və 4-cü məntəqələrdə isə gecənin uzunluğu gündüzün uzunluğundan daha çox olur. Növbəti testə baxırıq.
22 gün tarifinde aşağıdakı hansı məntəqədə gündüzün uzunluğu gecənin uzunluğundan daha çoxdur? Biz bilirik ki 21 mart və 23 sentyabr tarixində gecə və gündüzün uzunluğu yer kürəsində bərabər olur. 21 martdan etibarən günəş ekvatordan şimal tropikaya doğru qalxır deyə şimal yarımkürəsində gündüzün uzunluğu artır. Amma və şimal qütüb dairəsindən cənuba doğru da qütüb gündüzləri gəlir. Yəni qütüb gündüzləri şimal yarımkürəsində müşahidə edilir. Ona görə yerin kürə formasında olmasına əlaqədar olaraq, yerin yəni formasına əlaqədar olaraq ekvatordan qütübə doğru gündüzün uzunluğu artır. Gündüzün uzunluğu artır. Ekvatorda daim nə qədərdir? Daim 12-12-dir. Yəni ekvatorda gecə və gündüzün uzunluğu arasında vaxt fərqi kəskin dəyişmir. Amma yəni gecə və gündüzün adi növbələşməsi baş verir. Qütüblərdə isə qütüb dairələrindən şimalda yerləşən məntəqələrdə gecə və gündüzün adi növbələşməsi pozulur. Və yəni 22 iyun tarixi verdiyi üçün biz ən şimalda, yəni 60 şimal enliyindəki məntəqədə bilirik ki, gündüzün uzunluğu gecənin uzunluğundan daha çox olur. Belə yadda saxlayırıq ki, ekvatorda qütüblərə doğru 22 iyun tarixində gündüzün uzunluğu artır. Burada isə ekvatordan cənubə doğru gecənin uzunluğu artacaq. Yetmiş dokuz. 85 dərəcə cənub enliyində qütüb gecələri başlanan vaxt günəş hansı enlikdə zenitdə olar? Bu zaman 90 çıxılsın 85 cənub enliyi bərabərdir 5 dərəcə. Baxın, günəş 5 dərəcə qütüb gecələri başlanan zaman günəş hansı enlikdə zenitdə olar? Baxın, 5 dərəcə, əgər cənub enliyində günəş qütüb gecələridirsə, deməli, günəş harada zenitdədir? Günəş şimal yarımkürəsində. Cavabımız 5 oldu, 5 şimal enliyi. Nə üçün 5 cənub enliyi olmadı? Çünki cənub enliyi olsaydı, burada qütüb gecələri yox, qütüb gündüzləri olmalıydı. Belə bir suala baxaq. Qış gündönümün günü günorta vaxtı qış gündönümün günü günorta vaxtı günəş şüalarının 16.5 dərəcə bucaq altında düşdüyü paralelə aid olan əlamətləri müəyyən edin deyir. Qış gündönümü 22 dekabr tarixidir. Bu zaman günəş 23.5 dərəcə cənub enliyində zenitdə olur. Cənub enliyində zenitdə olur. Və biz bilirik ki, 22 dekabr tarixində günəş şüalarının cənub yarım kürəsində minimum düşmə bucağı cənub qütbünədir. Cənub qütbünə. Bu zaman günəş şüaları nəsə dərəcə ilə düşür burada? 23.5 dərəcə ilə düşür. Görürsünüz, 16.5 ilə düşmür. Ən uzaq məsafə qütbdə 23.5 ilə. Deməli, bu haradadır? Bu, şimal yarım kürəsində yerləşir. Yəni, cənub yarım kürəsində olmayacaq. Haradan bildik? Baxın buradan. Şimal və cənub qütbünə günəş şüalarının minimum, maksimum düşmə bucağı həmin tarixdə 23.5-dir. Yəni, cənub yarım kürəsində ən kiçik bucaqla günorta vaxtı məhz bu enliyə düşür. Ona görə də bunun cənub yarım kürəsində olması imkansızdır. Bu haradadır? Şimal yarım kürəsində. Gəlin, düsturu yerinə qoyub, həll edək görək hansı enlişdir. 90 saat coğrafi enliyi bilmirik.
Güneş harada zenitlidir? Cənub yarım kürəsində. Və bərabərdir 16.5. Enliyi həll edirik buradan. Enliyi alırıq. Məsələn, mötərizəni həll edirik. Da yox, 90-dan çıxırıq 16.5-i. Ondan da 23.5-ini çıxırıq. Eləyir 50 dərəcə. Yəni 50 şimal enliyidir. Verilən paralel dərəcə qiyməti 50 şimal enliyidir. İndi baxaq görə. Sahəsinə görə 4-cü olan materiki kəsir. Sahəsinə görə 4-cü materik hansıdır? Cənubi Amerika. Cənubi Amerikanı kəsirmi 50 şimal enliyi? Xeyr, yanlış. Uzunluğu Bakının yerləşdiyi paraleldən paralelin uzunluğundan qısadır. Bəli, paralellərin uzunluğu ekvatordan qütbə doğru azalır. Birinci Bakının yerləşdiyi enlik gəlir 40. 40-dan sonra 50 gəlir deyə bu daha qısadır. Bunu götürürük. Yerin öz oxu ətrafında fırlanma sürəti Bakının yerləşdiyi paraleldən çoxdur. Xeyr, paralellərin uzunluğu qısaldığı kimi sürətləri də azalır. Ekvatordan qütbə doğru paralellərin yerin öz oxu ətrafında fırlanma sürətləri azalır. Ona görə bu da yanlışdır. Qütüb gecə-gündüzləri müşahidə olunmur. Bəli, 50 şimal enliyində olunmur. Qütüb gecə-gündüzləri yalnız 66.5 və 90 dərəcə paralellər arasında müşahidə edilir. Üzərində qütüb ulduzu görünmürdü. Yanlışdır. Görünür. Yəni şimal yarımkürəsində qütüb gündüzləri, qütüb ulduzu görsənir. Baxaq görə o birdən nə soruşurdu bizdən? 6-da. 6-cı bəndində deyir ki, 3 qitəni kəsir. Bəli, 3 qitəni kəsəcək. Asiya qitəsini kəsir, Avropa qitəsini kəsir və Şimali Amerika qitəsini kəsir. Belə,